Televizor izləyirsiniz dostlar və bizim studiyamızın növbəti qonağı var. Qonağımızla biz maraqlı mövzuda danışacağıq. Söhbət nədən gedir? Meşələrin dayanıqlı inkişafı və bərpasından danışmaq istəyirik ki, bu işdə vətəndaşın rolu necə olacaq? Çünki müxtəlif layihələr icra olunmaqdadır və bununla bağlı kompleks yanaşmalar var. Dövlət tərəfindən müxtəlif proqramlar, layihələr icra olunur. Bəs vətəndaş bu işə necə dəstək verə bilər? Və hətta əngəlləyir mi, yoxsa bəzən qırılma halından da rastlaşırıq? İndi bütün bu barədə danışacağıq. Bizimlə isə bu mövzuda həm söhbət olacaq Ekologiya və Təbii Sərvətlər Nazirliyinin Meşələrin İnkişafı Departamentinin direktoru Ağa Qardaş Qaraşıb. Sabahınız xeyir olsun, xoş gəlmişsiniz. Sabahınız xeyir, gününüz uğurlu olsun. Gününüz uğurlu olsun və biz başlayaq elə bu meşələrin bərpası və qurulması. Çünki bilirik ki, ən azından hər hansı bir bölgəyə getdikdə, səfər etdikdə görürsən ki, bəli, yol boyu olsun, sağında, solunda, müxtəlif məhəllələrdə bu işlər görülür. Amma meşə dediyimiz bir şey, haradasa bu daha kompleks və böyük bir ərazini əhatə edir. Bax, bu icra olunan dayanıqlı inkişaf və bərpası prosesi necə aparılır? Mövcud meşələrimizin mühafizə olunması, bərpası və onun dayanıqlı inkişafın təmin olunması əsas hədəfimizdir. Bu sahədə geniş işlər görülür. Uğurlarımız var, çətinliklərimiz də az deyil. Yəni, adətən sizə çətinlik nə yaradır və hansı hallarda çətinlik adlandırırsınız? Çətinliklər, regional meşə təsərrüfatı mərkəzlərimiz əsasən tədbirlər planı əsasında öz işlərini şaxələndiriblər. Deməli, meşə fondunun boş sahələrində əsasən kiçik tarlalarda meşə əkin işləri aparılır. Geniş boş sahələrdə aqrobağlar salınır. Tincili sahələrimizdə bizim 50 növdən artıq ağaclar yetişdirilir. Tincilərimiz kifayət qədər var. Bu da bizim əsasən xidmət edilmiş meşələrimizin bərpasının işlərində görülür. Ağaclar, meşədə sadəcə ağacı əkirsizmi, yoxsa onun sonunda qulluq qaydası filan olur, yoxsa əkdim və bundan da iş yekunlaşır? Burada mən vurğulamaq istəyirəm ki, aqrobağların salınması, həm də meşəkinləri dedikdə, biz kiçik tarlalarda bu həmin ərazilərin bərpası məqsədi ilə, yəni örtülməsi məqsədi ilə orada meşə əkini, meşə növlərindən, cinslərindən ibarət ağaclar əkilir, xidmət olunur və meşə örtüyü sahələrinə keçilir. Amma aqrobağlar dedik işte biz, istəyirəm bunu xüsusi vurğulayam, bilirsiniz ki, meşə fondu torpaqları münbit torpaqlardır, orada bitki örtüyü və digər kol növləri tez inkişaf edir. Həmin o bitki örtüyü, yəni ot örtüyü daha doğrusu və o kolluqlar yay aylarında havanın quraq keçdiyi vaxtlarda quruyur. Bu da kiçik bir ehtiyatsızlıq üzündən yanğına çevrilə bilir, yanğın məməni çevrilə bilir. Həmin ərazilər artıq təmizlənir. Orada müasir stildə, müasir üsullarla aqrobağlar salınır. Yeni müasir stildə damcılı suvarma sistemləri çəkilir ki, bu da bizim həmi ərzaq bolluğu yaradılacaq, yeni işləri yerlər açılacaq və o cümlədən də boş ərazilər, geniş ərazilər ağaclanacaqdır. Bütün bunlar qeyd etdiyim kimi yüksək texnoloji uyğun aparılır, yəni həm müasir damcılı suvarma sistemləri çəkilir, həm orada işçilik aparılır, yəni ərazi mühafizə olunmaqla yanaşı xidmət işləri aparılır ki, tez, qısa bir zamanda biz ərzaq bolluğuna nail olaq və meşə sahələri örtülü ərazilərə çevrilsin. Bəs meşədəki yaşlılıqların ümumiyyətlə zərər vericilərdən qorunması istiqamətində hansı işlər görülür və yaxud da ki, biomüxtəlifliyin qorunması, hansı yeni növlər əkilir və yaxud da onlar necə qorunur? Burada da biz yaz aylarında, yay aylarında müşahidələr aparılır. Əgər həmin sahələrdə xəstəliklər müşahidə olunursa, dərhal ona qabaqlayıcı tədbirlər görülür, yəni ərazilər dərmanlanır ki, o meşəyə digər sahələrinə yayılmasın zərər vericilər. Mən bir məsələni də qeyd etmək istəyirəm ki, biz yanğına məruz qalan sahələrin də bərpasına başlamışıq. Yəni, həmin yerlərin, sahələrin ətrafı çəpərlənir, torpağın üst qatı yumuşaldılır və ora müxtəlif növ toxumlar səpilir ki, əsasən də biz nəzərdə tuturuq palıd toxumundan səpilsin və yaxın illərdə həmin sahə, həmin meşə sahəsi özü-özünü bərpa etsin. Buna görə də artıq işlər gedir, yanılmış ərazilərdə. Hansı ərazilərdə? Müxtəlif bölgələrdə yanğınlar olub, yəni cənubda, Lənkəranda, Lerikdə yanğınlar baş verib, yardımda olmuşdur.
Qəbələdə, Oğuzda bu yanğınlar bu ildə olub, əvvəlki illərdə də olub. Kiçik tallalardan bilirsiniz ki, biz bizim meşə sahələrində geniş, digər ölkələrdəki kimi geniş meşə yanğınları baş vermir. Lokal kiçik yanğınlar olur ki, bunun da qarşısı vaxtında alınır. Kiçik yanğınların səbəb yəqin ki, təkcə ağacların quruması deyil. Bəzən vətəndaşlar da buna səbəb ola bilərmi? Məsələn, biz piknikə getdikdə, harasa düzdürmü, istirahət edəndə bu xüsusilə yayalar və istayalarda olur. Meşələri üst tutan vətəndaşlar olur ki, orada piknik edirlər, istirahət edirlər və hansı təhlükəsizlik qaydalarına riayət olunmalıdır? Bunu söylə bilərik, məsələn. Bəli. Ümumiyyətlə, bütün meşə yanğınları dünyanın hər yerində əsas faktoru insan faktorudur. Bilirsiniz, burada insanların kiçik xırda ehtiyatsızlığı üzündən bu meşə yanğınları baş verir. Yəni, meşə sahəsində daxil olduqda söndürülməmiş siqaret kötüyü, bir kibrit həmin sahəyə düşdükdə yay aylarında havanın quraq keçdiyi vaxtlarda o quru ot örtüyünə düşərsən dərhal belə bir yanğınlar baş verir. Digər bir tərəfdən də vətəndaşlarımızda da belə səhlənkarlıqlar olur. Yəni, ot sahələrini biçdikdən sonra, taxıl sahələrini biçib götürdükdən sonra o ərazilərin yandırılmasına üstünlük verilirdi əvvəlki illərdə. İndi son illərdə bu biraz azalıb. O, həmin taxıl sahələri biçindən sonra yandırılıqda o meşə sahələrinə, sərhəd olan yerlərdə meşə sahələrini kesilir və yanğınlara səbəb olur. Biz bütün yerlərdə bu məsələ ilə bağlı xəbərdarlıq lövhələri vurmuşuq insanlara. Xəbərdarlıq olunur ki... Amma siz bəzən ki, tutaq xəbərdarlıq lövhələri o qədər də fikir verilmir, diqqət etilmir. Bunun başqa bir modelini, təbliğat modelini, marifləndirmə modelini siz düşünmürsünüzmü ki, buna ehtiyac var? Çünki müasir dövrdə onun öz tələbləri var. Bu çox yaxşı, bu xəbərdarlıqçı lövhələr vurulub, qeyd olunur. Amma bəzən bu öz təsirini itir. Və yaxud elə meşələrin qırılmasında da bəzən görürük ki, biz illərlə müqayisə aparsaq, əgər illər öncə, tutaq ki, bəzən qazlaşılmamış ərazilərdə biz bunu rastlaşırdıq ki, odun kimi istifadə edilir. Amma bu günə qazlaşma demək olar ki, 95%-dir və əlavə olaraq meşənin odun kimi istifadə olmasına ehtiyac yoxdur. Və bu halda, amma bəzən belə hallandır. Görək, dünya təcrübəsində ümumiyyətlə bu marifləndirmə işləri olsun, istər təhlükəsi qaydalanma, hansı işlər aparılır? Marifləndirmə işlərimiz bizim vaxtaşlı aparılır, həm televiziya vasitəsilə, həm mətbuat vasitəsilə. Biz bundan başqa da bizim əməkdaşlarımız yerlərdə, kənd sakinlərlə görüşürlər, bu məsələ ilə bağlı məktəblərdə görüşlərimiz keçirir. İctimaiyyətlə, bu sahədə kifayət qədər marifləndirilməmiz var. Qeyd etdiyiniz o qazlaşma ilə bağlı, bilirsiniz ki, ölkəmizin ərazisində 95%-dən çoxu qazlaşdırılıb. Bu illər biz praktikamızda ilk olaraq meşə sahəsində sanitar təmizləmədən və meşəyə qulluq məqsədi ilə əldə olunan oduncağı meşə sahəsindən kənara daşıdıq. Yaşayış məntəqələrinə yaxın olan yerlərdə ambarlara yığdıq və qazlaşmayan kəndlərimizin əhalisinə, təhsil səhiyyə məsələlərinə, hərbi hissələrə, o cümlən sərhəd qoşunlarının hərbi hissələrinə biz verdik. Artıq bu praktikanı ilk olaraq bu il həyata keçirdik. Növbəti illərdə bunu daha mütəşəkkil, daha geniş şəkildə həyata keçirəcək ki, vətəndaşlarımız meşə sahəsində öz başına ağız kəsilməsi hallarına yol verməsin. Amma mən qeyd etmək istəyirəm ki, artıq kifayət qədər ictimaiyyətimiz bu məsələyə qatılıb, yəni dəstək verir, iradə var, dəstək var və bu ərazilərdə, yəni yanğına məruz qalan yerlərdə, boş sahələrin bərpasında bizim ictimaiyyətimiz bizə müraciət edib. Fikirləşir ki, gələcəkdə biz bunu birlikdə edəcəyik. Biz də öz növbəmizdə sizə dəstək olmağa hazırıq. Hər zaman bu mövzunu efirin vasitəsilə işıqlandırıq. Təşəkkür edirik, Ağqardaş mənim. Çox sağ olun. Mən çox maraqlı, Ağqardaş mənim. Biyan bitkisi, biyan ümumiyyətlə, xüsusilə də, bax, bundan barədə biz məlumat verərik. Biz növbət sürətdə olacaq. Gəlin,